Azərbaycan Prezidenti İlham Əliyev Ramiz Məliki təltif edib. Muğan TV xəbər verir ki, dövlət başçısı bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən Azərbaycanda teatr sənətinin inkişafında uzun müddətli səmərəli fəaliyyətinə görə Ramiz Ağarzıoğlu Məlik Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Qeyd edək ki, avqustun 4-də Ramiz Məlikin 80 yaşı tamam olub. Röyə Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.